Dövlət Akademik Musiqili Teatrında qürur mənbəyimiz olan şəhidlərə, qazilərə, əsgər övladlarına və zəfərimizin əsas simasına çevrilən analara həsr olunan Bir Nəfəs Qədər tamaşasının premyerası oldu. Esteri xalq artisti Fikrət Əmirovun musiqisi əsasında hazırlanan bu səhnə əsərinin ideya müəllifi və bədii rəhbəri, əməkdar incəsənət xadimi fəlsəfə doktoru Əli Qismət Lalayev, quruluşçu rejissoru Samir Qulamov, quruluşçu dirijoru və musiqi tərtibatçısı əməkdar incəsənət xadimi Fəxrəddin Atayevdir. 44 günlük müharibədən sonra böyük qələbəmiz bugün səhnəmizə qalib əsgər obrazını gətirdi. Və bugün bütün teatrlarımızda demək olar ki, qalib əsgər obrazı görünməyə başlayıb. Bəli, indiyə qədər teatrlarımızın hamısında, indiyə qədər əksər teatrlarımızda Qarabağ mövzusunda xeyli əsərlər qoyulmuşdu. Bugünləri Bir Nəfəs Qədər tamaşası demək olar ki, bütün tamaşaçılarımızın sevə-sevə baxdıqları bir əsərdir. Bugün ilk dəfədir ki, biz onu tamaşaçıya təqdim edirik. Tamaşada eyni zamanda prezident təqaüdçüsü, gənc piyanoçu Kamil Həsənovun fortepiano musiqisindən də istifadə olunur. Qeyd edək ki, Bir Nəfəs Qədər tamaşası 12 dekabr saat 13:00 və 19:00-da bir daha oynanılacaq.